Xidmətdən Cəlilabadla yanaşı Biləsuvar sakinləri də yararlana biləcək. Xidmətləri Ədliyyə Daxili İşlər Nazirlikləri Dövlət Torpaq Xəritəçəkmə Komitəsi, Dövlət Sosial Müdafiə Fondu və Əmlak Məsələləri Dövlət Komitəsi təqdim edir. Bu xidmətlərə notariat fəaliyyəti, vətəndaşlıq vəziyyəti haqlarının dövlət qeydiyyatı, şəxsiyyət vəsiqələrinin verilməsi, dəyişdirilməsi, ümumi vətəndaş pasportlarının verilməsi, dəyişdirilməsi, sürücülük vəsiqələrinin dəyişdirilməsi, əmək pensiyalarının təyin edilməsi daxildir. Asan xidmət Cəlilabadda oktyabrın 29-una dək fəaliyyət göstərəcək. Tovuzun ucqar dağ kəndləri təbii qazla təmin edilib. Böyük qışlaq icra nümayəndəliyinin tabeliyində olan iki kəndlər.